vətənin müdafiəsində iştirak etmiş və qəhrəmanlıq göstərmiş, şücaət göstərmiş insanların hamısı bizim cəmiyyətin diqqət mərkəzində olmalıdır. Dövlət orqanları onlara qayğı göstərməlidir və onlar həmişə cəmiyyətdə hörmətlə qarşılanmalıdır. Şəhid ailələri daimi bizim hamımızın qayğısı altında olmalıdır. Həm dövlətin, hükümətin, həm ictimaiyyətin, cəmiyyətin. Bunlar hamısı bizim dövlətimizi, hükümətimizi, xalqımızı, şəhid ailələrinə, müharibə əhalilərinə xüsusi diqqət və qayğı göstərmək istiqaməti vermişdir.